Salamlar hər kəsə. Bugünkü dərsimizdə çəkməyimin səbəbi hər hansı bir təsdiq edici şifrənin şəkil formasına salınması və təsdiq edilmək üçün istifadə etməsi nəzərdə tutulmuşdur. Bu zaman ilk olaraq biz yeni bir proyekt yaradaq. Bugün bu sonunda yazıcam. Bir class library kimi mən istifadə etməyə də başladım. Deməli, bir Windows application yaratıram. İşləm. Adı da hər hansı bir adı fərq etməz. Generasiya olunmuş şifrəmizi görmək. Şifrə olsun, aldı olsun. İndi mən şifrə gətirib butonunu klikledikdə hər hansı bir yeni şifrə generasiya olunub bu text box-a yazılmalıdır. İlk öncə bunun üçün bir metod yazaq. Tutaq ki, burada bizim stringimiz var. Bir də hansı ki bu simvollardan istifadə edərək yeni kod yaradacaq yazdığımız məsələ vasitəsilə. Gördüyümüz kimi O hərfi və İ, I hərflərini istifadə etmirik. Çünki onlar görmüş zamanı O hərfi 0-a, İ hərfi 1-ə oxşayır. Ona görə istifadə etmirik və böyük hərflərdən istifadə edirik. Beləliklə də həm böyük hərflərdən istifadə edərək kiçik hərfi də yaratmağa burada baxacaq. Bir neçə qaydası var bunun. Biz hər hansı bir sorunu götürüb məntiq mənşəyək. Bunu istədiyinizdə başqa üsullarla da yazmaq olar. Demirəsə etmək. Onda bizə lazımdır. Random tipindən evdə hətta bunu hələ xeyat olmaq üçün global community forum yaranan zaman ünfos edirəm. Sonra bizə lazımdır kodun uzunluğu lazımdır. Kodun uzunluğu kənardan da verilə bilər. Biz özümüz statik edib bilərik. Həni statik edib. Deməli
kadar olsun. Olsun denemem. Sonra olsun. Hatta bunlar da global kendiler. Şimdi birden gitti için olsun. Gittisin malını bir koy yarada. Ondan da bir yardım alın. Gördüğünüz için bizim böyle bir masivimiz var. Bak ki mainstream cümlediğimiz var. Bu cümleden simbollardan seçmek lazım. Onun için de ben ihtiyar olarak simbol seçip yeni bir kod yaratmak lazım. Onu da böyle edebiliriz. Int index beraberce elde next. Yani random sınıfının next metoduna istifad ederek 0. Yani burada müxtəlif konstruktorlar var. Mən 2 parametre qəbirdən konstruktoruna istifad edəcəm. Minimum value və maximum value. Hansı mən rəqəmlər arasında mənə rəqəm vermək istəyirəm. Onda mən 0 ilə bu stringin uzunluğu nə qədərdirsə ondan bir vahid az. Yeni rəqəm generasiya etməyini tənzimləməliyəm. Onun üçün də kod array nöqtə length yazıram. Avtomatik olaraq bunun hər hansının bir indeksin seçəcək. Həmin indeksə uyğun olaraq da mən həmin simvolu götürmək istəyirəm. Həmin simvolu necə götürəcəm? O bərabərdir. Kod array nöqtə substring metodu ilə string sınıfının substring metodu götürəcəm. Bunu da belə götürmək istəyirəm. Yəni index bunun da bir neçə konstruktoru var. İndex konstruktor deyəndə bir neçə format var yəni. Mən indexdən başlayaraq birini seçsin. Görürüm ki burada start index, hansı indexdən başlasın və uzunluğu nə qədər olsun seçiləcək mətni. Mən də ixtiyari bir bu metodu deməli bu metod ilə bir funksiya, bir indeks seçirəm və həmin indeksdən birin bir simvolu götürürəm. Götürürəm. Sonra isə if yəni böyük kiçik hərf olmağına baxaq. Çünki mən burada yalnız böyük hərfləri qeyd etmişəm. İstəyirəm ki kiçik hərf də olsun. Onun üçün belə bir hilə işlədə bilərəm. İndex by 2 2-yə bölünəndə qalıqda 0 alınır. Alınır mı? Daha doğrusu. Baxaq. Əgər belə alınırsa, onda output q bərabərdir. O nöqtən flower invariant metoduna istifadə edib həmin simvolu kiçik hərfə çevirirəm. Yəni buradan böyük hərf də alırsa kiçik hərfə çevirirəm. Yox, əks halda kiçik hərfə çevirmədən yəni ortada birbaşa yazıram. Birbaşa yazıram. Bundan sonra isə bundan sonra text nöqtə şortlayıq nöqtə text mətnindən bərabər edirəm alt görək nə cür mətn gətirəcək bizim bu yazdığımız metod. Hər klikdə bunu alt bütün ilməlisiniz ilməlisiniz ilməlisiniz. Yəni, gördüyünüz kimi kod gətirir. Uzunluğu da 7 olmalıdır, çünki biz bura 7 vermişik. 7 yox, bura
yaşlar, deməli 10 simvol daxilində 10 simvoldan daha bir kod verəcək. Gördüyünüz kimi mümkündür belə etmək. Bundan sonra indi həmin kodu mən istəyirəm ki, şəkil olaraq bizdə ekrana yazsın. Şəkil olaraq necə etməliyəm? Text box istəyirəm. Artıq mənim output kodum hazır generasiya olunur bu hissədə. Bundan sonra isə gəlin belə edək. Kodum hazır olunur. Bu kodun hazır olmasını bir metoda yazıq. Bunun üçün də bu hissəni copy edirəm. Seçirəm daha doğrusu reflektor ilə extract metod seçib getserial yazıram. Hətta buna int length yazıram. Bu onu artıq statik yox, dinamik olaraq yazmağı tənzimləyirəm. Bu da olsun 9. Artıq da hər dəfə burada sıfırlayıram. Void olmaq daha görə Void olmasın həm də. Bu bizə string qaytarsın. String tipli dəyər qaytarsın. Bunun tənzimləmə üçündə string output yazırıq. Geriyə dəyər qaytarır. Text bərabər yazsa görərik ki həmin metodumuz artıq işləyəcək. Artıq bu bizim kod gətirən metodumuzdur. İndi isə biz həmin koddan istifadə edib bir şəkil yaratmaq istəyirik. Şəkil nədə yaratmaq? Şəkil yaratmaq üçün deməli sistem drawing sinifindən istifadə edəcəyik. Daha doğrusu namespace-ni istifadə edəcəyik. Həmin namespace-də bizim üçün bir neçə sinifləri vardır ki, o istifadə etmək. Həmin sinflərdən biri də qrafik sinifidir. Qrafik sinifidir. Qrafik sinifindən istifadə edib biz hansı bir qrafik yaratmayı hər hansı bir şəkil seçməkdir. Onda adi qayda yaratmaq olunur. Qrafik. Çünki elə bir konstruktor yoxdur ki, bu cür yaradılsın. Deməli, qrafik sinifi yaradmalıyıq. Qrafik sinifini də hər hansı bir imagedən yaradmaq istəyirəm hal-hazırda. Bitmək tipindən bunu bitmək. Mən emir olduğunu qeyd etmək lazımdır. Birin biri olsun, çox əhəmiyyətli deyil. Bunu qrafik sinifi yaratmaq üçün istifadə edəcəm. Belə etmək daha yəni, kod azlığına diqqət etmək lazımdır. From image. Bunu bir şey yazıram. İndi bizdən yəni ola bilər ki bizim yəni kodumuz bu uzunluqda olsun ya bu uzunluqda olsun ya çox qısa olsun. Ona uyğun olaraq da biz şəkil hazırlamalıyıq. Tutaq ki bizim yəni biz hər bu ölçüdə şəkil hazırlayırıq. Amma bizim bizim sözümüzün belə bir söz belə bir şəkil hazırlayırıq. Amma bizim kodumuzun uzunluğu belədir. Bunun ölçüsünü ötüb keçirmək üçün eyni ölçüdə olmaq üçün diqqət etmək lazımdır. Necə diqqət etdirə bilərik?
Yani grafik sınıfının genel bir metodu var. Yani stringin ölçüsünü hesaplayır. Stringin ölçüsünü hesaplayır. Bunun yani birinci parametre kimi stringin string söz daxil edilməlidir. Yazılacaq söz. Bu olsun tekstdə bərabər deyir. Tekstini yazıram bura. İkinci səbirdən font istəyir. Hansı fontla yazılacaq? Fontla, hansı fontla yazılacaq? Yeni bir font yaradaq. Font. Bir font. Font fontundan alyan seçək. Alyan seçək. Deməli, size olsun. 12 kuvvetine yazılacak ona göre şirketin fondu böyle verdim nasıl yazılsın artık bu da bize ne verir size tipinden deməli kıymet geri kaytarır size beraber artık böyle həmin deməli tekstin ölçüsünü aldım. Ölçüsünü alandan sonra həmin tipli yeni bir mən şəkil yaratmalıyam. Bitmək. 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 Ölçüm vereceğim şimdi böyle int size metodiyiz int size metodiyiz int map yarattım sonra bu grafiki de yeniden hemen bitmekten deməli hemen bitmekten yaradıram hemen bitmekten yaradılar için ben grafik sınıfını from image bundan sonra ben hemen stringi artık həmin stringi bu qrafikə yazmalıyam. Daha doğrusu yazıram. Bunu yazmaq üçün qrafik hansı kimi çıxasını yaradırmışam. Qrafik sınıfı qrafik string deyə bir metod var. Ona string yazılır. Text sonra font yazılır. Sonra brush lazım bizə. Baş olsun. Bitmez. Bir olsun. Bir olsun sıkıldım. Artık hemen imajim yani grafiki hemen imajdan yani bitmekten yarattığım için grafik üzerinde edilen değişiklikler hemen bitmekte tetkik olmalı. Onun için de imaj beraber
ماشي يا سام، ماشي يا سام، هو تكتب مثلا ضمن مثلا تكست سيريال نكتة تكست تابعت تكست ده يعني هم دول ده جوش هاش ده هم شيء شو ده جوان مثلا هم تك تكست بوكس ده جوان أها كده يا سام ya tamam gördük artık. İndi deməli güvənlik kodu bu cür yəni rahat görülə bilər olmalı deyil də əslində. Biraz çətin görünməli. Yəni bildiyimiz kimi spamlardan, internet robotlarından atakların qarşısını almaq üçün bu güvənlik kodlarından istifadə olunur. Bunda insan deməli sizə yalnız insan ilə robotları, internet robotlarını fərqləndirmək üçün və ya skriptləri fərqləndirmək üçün belə bir şeydən istifadə olunur. Ona görə də biraz deməli oxuna birliyi biraz çətin olan bir şəkil yaratmalıyıq. Onun üçün də belə bir şey edək. Buna üçün bizim deməli hazırdır. Bundan başqa həmin kvadratı gəl rəngləyək. Necə rəngləyə bilərik? Link this tango to the man to call it up. Tango to the man here. Here's the other one. This tango. Also, what's up? First, first. You go, what's up? And sonra sonra hansı brush-ı doldurulacaq. Brush olmalıdır. Bunun üçün solid brush yox. Deməli, yazının yazıldığı fırçadan başqa fırça olmalıdır. Brush-dan istifadə etmək istəyirəm. Brush-dan gradin 2 deyir də. Deməli, main space altındadır. Baş. Hashbrush style nöqtə cross olsun kolay olsun bundan sonra üçün hashbrushdan adedirəm də rectangle-da yazdığım yet indi yoxlayıram baxıram gördüğünüz gibi kvadrat şekilde arkasına arkası da genellikle biz şekilin ölçüsünü yani stringin ölçüsünü hansı ölçüde olsa hemen yani şekilimiz de hemen ölçüde yani yararına dikkat etsek görürüz bunu dikkat etsek görürüz gerçekten yani şekilin ölçüsü değişir yani bundan başka bunu statik yox dinamik halda çevirək. Yəni bunu dinamik vəziyyətə çevirək. Dinamik vəziyyətə çevirmək üçün hash style-ın seçib üzərində F12 deməli knopkasını vurduq. Burada yer alan gördüyünüz kimi bu enam deməli tiplidir. Enam tiplidir və enamın hər bir itemləri var. İtemləri mövcuddur. Hər itemlərində öz valisi var. Yəni şuna nömrələndiyinə görə gəlib baxıram görürəm ki axırıncı value 52'dir. Onda mən belə bir şey etmək istəyirəm. Dinamik olaraq hashtag yaratmaq istəyirəm. Onda hashtagımızı yaratmaq olar. Dinamik olaraq. Hashtag üstündən file bərabərdir. Hashtag yaratmaq
Önəm sınıfının Pars metodundan istifadə edirəm. İki deməli parametr alıram əndən. Hansı tipli deməli enum hansı tipli enumdur və value nədir? Enum hansı tipli enumdur deməli type of hashtag tipli enumdur və value da value-da mən bura random olaraq verməliyəm. Random olaraq vermək üçün də ld.next neçədən başlasın? 0-dan başlasın 52-yə kimi. Deməli, bu da olmalıdır. ToString. Başlayalım da buradan götürürəm. Qeyd edirəm. Yenidən yoxlayıram. Sözdə arxa fonu dəyişir şəkildə. Yazının rəngini də dəyişə bilərəm hətta, yəni random sınıfını istifadə edərək bunu necə edə bilərəm? Yazının rəngi solid brush, burada color nöqtə from RGB. Deməli, int red, green, blue RGB-dən deməli, rəng seçək. Bunun üçün də bilirik ki, deməli, 0 və 255 arası qiymətlər alır. Onun üçün də rd.next 0255 bunu yazıram belə. Qoşalayıram. Baxdıqda görəcəyik ki həqiqətən də bizim şəklimizin rəngi dəyişəcək, daha doğrusu yazının rəngi dəyişəcək. Yazının rəngini də dəyişdiyini görürük. Eyni qaydanın hashtag-ın da kolonunu dəyişə bilərik. Hər şeyi mənfiləşdirmək üzərimizdədir. Biraz deməli, görünürlüyü çətin olacaq, onda yenidən şəkil gətirmək üçün refresh düyməsini istifadə edə bilərik. Bundan istifadə edib başqa cür də yarada bilərik, yəni ki, fərqli-fərqli. Deməli, metodlardan istifadə edə bilərik. Yeni də göstərək, məsələn ki, bu hashbrush ilə bizim mətnimiz yazılsın. Amma ki, cüzdanlı şəklinin arxa fonu isə başqa cür olur. Onu necə yaza bilərik onu? Mən gradientdən istifadə edərək belə yazaq. Deməli, gradient, post gradient brush. Ya da new gradient brush görürük ki point massivi alır. Point massivi alır. Bunun ona görə hərlik belə saxlayırıq. Point massivi alırsa bunu da yeni bir point massivi yaradar. Point massivi yaradar. New point. Sol yuxarı küncün koordinatları yazaq. Haradan başlayacaq? Gradient. New point. Başlasın. 0-dan başlamasın. 5-5-dan başlasın. Sonra sağ yuxarı küncün hesablayaq. New. Sağ yuxarı küncdə deməli necə olacaq?
değişmeyecek ama x y 5 olacak. Ama x ise sol aşağı kümüzündə ne olacaq? Sol aşağı kümüzdə hər ikisindən çıxılmalıdır. Daha hər ikisindən çıxılmalıdır. Sol aşağı kümüzündə isə sol aşağı kümüzündə isə ne olacaq? Yani H'den çıkılacak, H'den çıkılacak ama yani X'den çıkılmayacak. N'den. Böyle bir şey yazar. Gradient'i R'den çıkarıp Points masasının gradient'i daxil edirik. Sonra Rectangle'ı bizim yarattığımız brush'la yazırıq. String isə hash brush'la yazırıq. İlk sol brush'ı silə bilərik artıq. Sol brush'ı silə bilərik. Hansı effekt alındığına baxaq. Gördüyünüz kimi bir ərtə səhirləşdir. Etrafında ne gerçekleşecek? Lütfen Trump soyut başı silmezdim. Soyut başı silmiyorum. Soyut başı bu da istifade edeceğim. Yeter. Draft. Rectangle. Draft. Şimdi yaradık pin. Pin. Bu da alır brush. Bu brush alır onda. Şöyle göstereyim. Yoksa göreyim. Evet. Bir de
Neyse bir olsun. Çok önemli bir yer olmuş. Bunu da dediğimiz gibi bir metot edebilir çarpabiliriz. Efektör var. Yani şimdi de hazır. Burada da uzun. Yani Nudes. Beraberdir ben olsun. Şimdi ise bundan nece istifade edebileceğimizi yoklayalım. Tabii ki her an şimdi bir gayetten çekilecek. Həmin qeydiyyat nəticəsində son mərhələsi olaraq şəkildəki kodu təsdiqləməliyik. Eyni ilə yəni verilmiş qutuqa əlavə etməliyik. Onu necə edə bilərik? Bunun üçün əvvəlcə burada bir klas yer alırmış. Burada olsun şəkildə klas. Şəkildə klas olsun. Buradaki yazdığım metodları əlavə edeyim. Klası public. Burada klasları şey qəbul etməkdir. Onları çəkmək lazımdır. Belə olsun. Randomu qəbul etməkdir. Onda her şey normaldir burada. Burada isə hardan gəlir? Tik serialda deməli burada həmin sınıfı yaratdı, onun sınıfı qurmalıyam. Security, security burada olacaq. Bu security. Bunların da karşısında orada security yaptı. Kasyalarını kaydetmeye lazım demişler. Kenardan görürsün diye. İşte şu an bunu yapıyor. Şöyle. Eğitimde şöyle.
vermişler. Şimdi ise bizim məqsədimiz başqadır. Müəyyən bir şəkil veriləcək bizə. Həmin şəkildə şu kodu təsdiqləməliyik. Əgər doğru olsa, deməli, bizdə yazılacaq. Əgər doğrudursa, deyəcək doğrudur, yoxsa yer səhvdirsə, deyəcək səhvdir. Şimdi belə bir şey yazaq. Bu da bir şey. Səhvim burada verir. Deməli, orada yazıq git, security, git serialdır. Link verir 8, 8 yerlərini şübhə gətirəcək bizə. Burada da burada belə səhv, şübhəyi, kod bərabər bir səhv yerlərini şübhəyi burada. Bu da aşağıda tuttuğum yerine bu kaydıyla bundan sonra bu şekli getirecek. Yani şekli getirecek eyni anda ben şekilden başla ben de deməli başka şekilden başla benim həmin kod simvolu məndə də olmalıdır ki həmin şekildeki yazılan simvolla karşılaştırım. Yəni istifadəçi həmin həqiqətən yoxlayım ki, həmin kod mu girib? Həmin kodu giribsə, həmin qarşılaşdırdığı zaman eyni olacaq, yox əks halda eyni olmayacaq. Bunda daha dəqiqləşdirmək olar. Bunun üçün də bir property yazaq. Password olsun, get, deprivation olsun. Qiymət vermək ancaq yəni gizli olsun, yəni həmin klasın içində etmək olsun prosesi. Bunun etmişində kod yox, elə bura yazacaq password. Password. Vermişdə doğrudur. Dəyişənə mənim çəkəcəm. Burada burada OK, OK deyilməsi olsun. Bu olsun təsdiqlə. Bunu klikləyəndə neyilmədi? İf əgər text, text, yətkər names kiçikdirsə birdən desin ki bunu daxil edin əks halda yoxlasın. Əgər bərabər desə pas
صوتك على الساوند ليسن فيه kodu buraya yazalım. 6-2-6-2-1 S R B 5 M kod doğrudur tabi işler. Gelmiş kod değişen her ansı bir kod yazalım. Kod yazmış. Kod yazmış. Gördüğüm şeyi göre ödemeli. Bu kayda istifade etmek bu kaydından istifade etmek için təhlükəsizlik kodu yaradabilir. Burada təhlükəsizlik şekli yaradıb təhlükəsizlik kodundan istifade ederek müəyyən qeydiyyatlarda vs. istifade edebilir. Bugünlük bu kadar. Hələlik.